Avropa ölkələrinin əksəriyyətində şəhərlərin gördüyünüz kimi bax belə mərkəzi meydanları var və o mərkəzi meydanlarda əsasən kafe və restoranların terasları olur. Niderlandda da həmçinin bütün şəhərlərin mərkəzində belə meydanlar var və bu meydanlarda da kafe və restoranların terasları fəaliyyət göstərirdi. 2020-ci ilin 18 oktyabrına qədər. Həmin tarixdə Niderland hökuməti yeni bir qərar verdi. Niderland ərazisində fəaliyyət göstərən bütün kafe və restoranlar fəaliyyətini dayandırdı. Beləliklə də bütün şəhərlərin mərkəzi meydanları boşaldı. Pandemiya səbəbindən boş qalan təkcə Avropadakı şəhərlərin mərkəzi meydanları olmadı. Həmçinin mağazalar, əyləncə və oyun parkları, insanların kütləvi toplaşa biləcəkləri bütün istirahət mərkəzləri oldu. Normal vaxtlarda Niderlandda fəaliyyət göstərən restoranların və pizzeriyaların evə çatdırılma xidməti olmasa da, sərt karantin rejimi zamanı bütün bu restoranlar fəaliyyətlərinə evə çatdırılma xidmətini də əlavə etmək məcburiyyətində qaldılar. Çünki əks halda iş yerlərini ayaqda tutmaq mümkün olmayacaqdı. Ancaq bütün bunlara baxmayaraq iş verənlər bunun da yetərli olmadığını deyirlər. Çünki evə çatdırılma xidməti var, sifarişlər gəlir, ancaq hələ də xərclər borcları ödəmir. Ese drama, kaniti so Soberger, mutu. Hazırki vəziyyət bizim üçün faciədir. Bu şərtlərdə işləmək çox çətindir. Aylıq xərclər ödənməlidir, ancaq gəlir azdır. Hər ay restoranın qaz işıq pulunu və işçilərin əmək haqqlarını ödəməliyəm. Ancaq əvvəlki kimi müştərimiz yoxdur. Yeni xidmətimiz evə çatdırılma da əlavə xərcdir. Gördüyünüz skuterların aylıq sığortasına 120 avro ödəyirəm. Üstəlik də əmək haqqım. Evə çatdırılma xidmətində 2 avtomobil də var və onların xərcləri də ödənir. Əvvəllər bu əlavə xərclər yox idi. Düzdür, ilk dalğada hökumət tərəfindən biz restoran sahiblərinə yardım edildi, ancaq bu yetəri deyildi. Niderlandda restoranlar fəaliyyətə əsasən axşam saat 5-dən sonra başlayırlar. Ancaq restoranın işçiləri günorta saat 1-dən etibarən axşama hazırlıq görürlər. Çəkiliş üçün icazə aldığımız pizzeriyada əvvəl pizzaların xəmirləri və içərtəkləri hazırlandı. Axşam saat 5-dən etibarən isə sifarişlər həm onlayn, həm də telefon vasitəsilə qəbul edilir. Ey, pizza, apala? Hazırda işləmək rahatdır. Sifarişlər var, rahat şəkildə çatdıra bilirik. Həftə sonu iş daha çox olur. Hazırlanan sifarişlər isə müştərilərə məsafədən asılı olaraq avtomobil, skuter və velosipedlər ilə çatdırılır. Niderland hökuməti yeni qərarını verdi. Artıq 28 apreldən etibarən kafe və restoranların teras bölümü ilk müştərilərini qəbul edəcək. Ancaq təbii ki, xüsusi qaydalarla bütün restoran və kafelərin teras bölümləri günorta saat 12-dən axşam saat 6-ya qədər fəaliyyət göstərə biləcəklər. Və gördüyünüz kimi artıq restoran və kafelər ilk müştərilərini 28 apreldə qarşılamaq üçün İşə də başlayıblar. Uzun aylar bağlı qalan teraslarının təmirinə, bərpasına, təmizlənməsinə start verilib. Çox həvəsliyik. Axır ki, işləməyə icazə verildi. Aşbazımız da yanımdadır. Biz artıq hazırlaşırıq ki, 28 apreldən müştərilərə xidmət edək. Düzdür, fəaliyyətimiz üçün icazə verilən saatlar bizi qane etmir. Ancaq heç yoxdansa bu da yaxşıdır. Səbirsizliklə gözləyirik. Ya Bu küçə alış-veriş küçəsidir. Hər iki tərəfdə mağazalar var və artıq açıqdır. Bir aydan çox bir müddətdir ki, ərzaq mağazalarından başqa digər mağazaların açılmasına da Niderland ərazisində icazə verildi. Ancaq müəyyən məhdudiyyətlər var idi. Məsələn, mən indi gördüyünüz hər hansı bir mağazaya girib alış-veriş edə bilmərəm. Çünki bunun üçün öncədən onlayn şəkildə qeydiyyatdan keçib yarım saatlıq alış-veriş vaxtı almam lazımdır. Ancaq bununla da bağlı
Niderland hökumətinin yeni qərarı açıqlandı. Aprel ayının 28-dən etibarən artıq mağazalara girmək üçün onlayn qeydiyyatdan keçmək lazım gəlməyəcək. Normal şəkildə mağazaya gəlib, içəri girib alışveriş edə biləcəyik. Yarım saatlik məhdudiyyət də aradan qaldırıldı, ancaq digər məhdudiyyətlər hələ də qalır. Məsələn, mağazanın böyük və yaxud da kiçikliyindən asılı olaraq məhdud sayda insanlar içəri alışverişə qəbul ediləcəklər və bundan başqa Niderlandda açıq havada xəbər də vermişdik, maska taxmaq məcburiyyətində deyilik. Ancaq bütün qapalı məkanlarda və ictimai nəqliyyatda qoruyucu maskalardan istifadə etməliyik. Əgər mağazaya girmək istəyiriksə, mütləq yanımızda qoruyucu maskamız olmalıdır. Niderlandda saatlar 22:05-i göstərir və gördüyünüz kimi küçələr bomboşdur. Çünki saat 22-dən etibarən küçəyə çıxmaq qadağası var. Bu qadağa yanvarın 21-dən qüvvəyə mindi. Və hələ də davam edir. Ancaq bu da dəyişəcək, çünki hökumətin yeni qərarına əsasən aprel ayının 28-dən etibarən küçəyə çıxmaq qadağası ləğv ediləcək. Xatirə Sərdar qızı, Real Televiziyasının Avropa Bürosundan.